58 min manata 3 otaqlı, hardasa 2 sota yaxın bir evimizin təqdimata gəlmişik. Gözəl dizayna malikdir. Gördüyünüz kimi yerdən hardasa 6 daş kürsülüdür, 3 daş da olub, qalan kürsüsü də göz qabağındadır. Evin digər tərəfinə də keçid mümkündür. Podvala giriş də qoyulubdur. Qapı birbaşa məhəlləyə açılır. Ev qəşəng evdir həqiqətən də. Evin daxili ilə tanış olaq. Evimiz Kəlbəcər məktəbinin tam yanındadır. Qazsız formada 58 ilə çıxıb, qazla istəyən olsa qiymət dəyişikliyi olacaq. Yerimiz gördüyünüz kimi istip oldu. Belə bir qonaq otağı, otaq ölçüləri çox genişdir, tam təmir, lüstr, aboyunacan hər bir şey pərdələrinə kimi asılıbdır. Bu bir yataq otağı. Bu digər yataq otağı. Laminat olan hissələr kombi radiatordur, qalan hissələr isə istipoldur. Bu da sanitar qovşağı asma tavanına. Mətbəximiz də istipoldur, onu qeyd edirəm. Qiymət qazsız 58 min, Kəlbəcər məktəbinin tam yanı.